İlahiyyat İnstitutunun rektörü, İlahiyyat üzrə fəlsəfə doktoru Agil Şirinov. Hoş gördük. Sabahınız xeyir olsun. Hoş gəlmisiniz. Salamlayırıq sizi. Və Agil müəllim sizinlə söhbətə başlayacaq ki, bugün Ümumdünya Tolerantlıq Günü kimi qeyd olunur və istərdik ki, siz öz fikirlərinizi səsləndirəsiniz. Bəli, Ümumdünya Tolerantlıq Günü bildiyiniz kimi UNESCO'nun 50 illiyinə uyğun olaraq 1995-ci ildə təsis edilibdir. Və tolerantlıq gününün əsas mahiyyəti, məqsədi bundan ibarətdir ki, dünyada mövcud olan müxtəlif xalqlar, dünyada mövcud olan müxtəlif dini konfessiyaların nümayəndələri sülh şəraitində, mehribanlıq şəraitində bir arada bir-birinə dözümlülük şəraitində yaşasınlar. Və Azərbaycan da? Və Azərbaycan da şübhəsiz ki, tolerantlığın ən böyük nümunəsidir. Tarix boyunca bildiyiniz kimi Azərbaycan müxtəlif sivilizasiyaların kəsişməsində yerləşmiş bir ölkədir. Azərbaycanda müxtəlif dini konfessiyaların nümayəndələri yaşayıb. Azərbaycanda müxtəlif etnik qrupların nümayəndələri yaşayıb və yaşamaqda davam edir. Azərbaycan bizim mənfur qonşularımız kimi mono etnik bir struktura malik olan bir ölkə deyil. Azərbaycanda müxtəlif etnik qruplar, müxtəlif dini qruplar yaşayır. Mən qeyd edim ki, Azərbaycanda Yahudiliyin tarixi 2500 ildən də qabağa gedib çıxır. Bəli. Və bugün də Azərbaycanda Yahudiliyin müxtəlif qolları, dağ Yahudiləri bildiyiniz kimi Azərbaycanın ənənəvi dini icmalarından biridir. Avropa Aşkinaz Yahudiləri, eyni zamanda Gürcü Yahudiləri yaşayır. Həmçinin Azərbaycanda Xristiyanlığın müxtəlif qolları yaşayır. Və mən nümunə kimi göstərə bilərəm bura qədim Alban, Qafqaz Alban kilsəsinin davamçıları olan Udiləri göstərə bilərəm. Və qeyd edim ki, xüsusilə son dövrlərdə aktual olan bir məsələni mən qeyd edeyim. Bilirsiniz ki, Kəlbəcər rayonu işğaldan azad olunacaq və mən bu münasibətlə bütün Azərbaycan vətəndaşlarını təbrik edirəm, xüsusilə Kəlbəcərləri təbrik edirəm. Mən özüm də Kəlbəcərliyəm. Mən özüm də Kəlbəcərliyəm. Və burada mənim diqqətimi çəkən bir məqam oldu. Kəlbəcərdə yerləşən Xudavəng məbədi ilə əlaqəli. Xudavəng məbədi Alban məbədidir. Bəli. Və 8-ci, 9-cu əsrlərdə tikilməyə başlayıb, daha sonra müxtəlif kilsələr də bura əlavə olunubdur. Xudavəng məbədi Alban məbədidir və bizim mənfur qonşularımız bugün bütün dünyaya car çəkirlər ki, güya bu onların kilsəsidir, onların məbədidir. Xeyr, tamamilə Alban məbəddir və bu Alban irsinin nümayəndələri bugün də Azərbaycanda yaşayırlar. Qeyd etdiyim kimi, Udilər Azərbaycanda yaşayırlar və ermənilərin iddialarının tamamilə yersiz olduğunu tarix də sübut edir. Çünki ermənilər bu kilisəyə Kəlbəcər rayonu işğal olunduqdan sonra sahib çıxmağa başlayıblar. Artıq onların bu iddiaları təəccübləndirmir bizi. Və bu tolerantlıq günündə də onu qeyd edeyim ki, Azərbaycan xalqının tolerantlığı da bundan ibarət edir. Xudavəng məbədi də bunun nümunələrindən biridir ki, tarix boyunca müsəlmanlar yaşayan bir ərazidə olubdur bu. Xristiyan məbədi, amma müsəlmanlar heç vaxt ona toxunmayıblar. Əksinə bir məbəd kimi hörmət göstəriblər və saxlayıblar. Bəli, Agil müəllim, həqiqətən bu məsələ var ki, siz qeyd edirsiniz ki, bütün dindən olan vətəndaşlar Azərbaycanda yaşayırlar. Bu doğrudur. Amma bununla yanaşı, həmçinin bizdə onların kilsələrinə, ümumiyyətlə dinlərini nümayiş etdirmələrinə belə artıq normal şəkildə öz dinlərində yaşamalarına belə icazə verir və hətta dövlətin dəstəyi belə var. Onların kilsəsi belə təmir olunur və tikilir, yenidən tikilir. Mən sizə qeyd edeyim ki, yəni yenə bir qonşularımızdan nümunə verəcəm. Zəngilan rayonu işğal olunanda, Qubadlı rayonu işğal olunanda oradakı məscidlərin necə saxlandığını siz şahidi oldunuz. Əlbəttə. Amma Bakının mərkəzində erməni kilsəsi qorunur. Və digər dinlərə qarşı münasibətdə belədir. Azərbaycanda sinagoglar tikilir, kilisələr tikilir. Və mən Dağ Yahudiləri Dini İcmasının sədri Meyl Xiyevdayevin sözünü xatırlayıram. O qeyd edir ki, mən Fransaya səfərə getmişdim, Avropaya səfərə getmişdim və bu səfərdə bir Fransalı Yahudi çıxış edərək qeyd etdi ki, mən Fransada evimdə Yahudiyəm, amma kənarda, yəni küçədə Yahudi deyiləm. Yəni bir növ Yahudi kimliyini ifadə etməkdən qorxur. Amma deyir, mən çıxış edirəm, dedim ki, mən evdə də Yahudiyəm, küçədə də Yahudiyəm. Yəni, heç bir şəkildə mənə müdaxilə olunmur və tolerantlıq şəraitində baskı yoxdur. Sülh şəraitində biz yaşayırıq və bu da Azərbaycan tolerantlığının nümunəsidir. Azərbaycana tarix boyunca əzilmiş dini sektor nümayəndələri də Azərbaycana pənah gətirir. Məsələn, Malakanlar bunlardan biridir. Bilirsiniz ki, Rusiyada onlar, Çar Rusiyası dövründə onlar baskılara məruz qalırdı, təzyiqlərə məruz qalırdılar və gəldikləri bölgələrdən biri də Azərbaycandır ki, Azərbaycan onlara qucaq açıbdır və bugün də onlar Azərbaycanda sülh şəraitində, əminamanlıq şəraitində yaşayırlar. Bəli, bu sülh, əminamanlıq şəraitində yaşamaqla bərabər həm də Azərbaycan ərazi bütövlüyü uğrunda gedən savaşlarda da elə bizimlə bərabər də iştirak etməklə bərabər də həmçinin milli qəhrəman fəxri adlarına da layiq görülürlər. Bəli, Albert Adlanov məsələn. İgidliyi göstərirlər. Yəni bu bizim hər birimiz üçün bir örnəkdir və mən inanıram ki, sizin beynəlxalq
tədbirlərdə iştirakının zamanı məhz söylədiyiniz bu məqamların hər birinə toxunulur orada? Şübhəsiz, şübhəsiz. Beynəlxalq tədbirlərdə, bir çox beynəlxalq tədbirlərdə iştirak edirik və bu tədbirlərdə nəinki biz, o tədbirlərdə iştirak edən xarici ölkə nümayəndələri də Azərbaycanın tolerantlıq nümunəsi olduğunu söylüyorlar. Multikultural dəyərlərin Azərbaycan cəmiyyəti üçün nə qədər əhəmiyyətli olduğunu söylüyorlar. Bu təkcə, mən sizə qeyd edərdim ki, təkcə müxtəlif dinlər arasındakı münasibətdə özünü əks etdirmir. Eyni zamanda müxtəlif dinlərin daxilindəki məzhəblər arası münasibətdə də özünü əks etdirir. Məsələn, müxtəlif müsəlman icmaları arasında, bilirsiniz ki, Azərbaycanda Heydər Əliyev adına məsciddə vəhdət namazları qılınır. Bunu İslam dünyasının başqa yerlərində görmək o qədər də asan deyil. Bəli, Ali Başkomandan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin də çıxışında söyləndiyi kimi Şuşamızda, məscidlərimizdə yenidən azan oxunacaq və bu azanlar da məhz hərbiçilərimiz tərəfindən oxunduğu cümə namazı oldu və namaz qılındı. Bunlar hər biri bizim hər birimizi sevindirir bir insan olaraq və dünyaya da mesajdır. Bu dünyaya böyük bir mesajdır və Şuşa məscidindəki cümə namazı eyni zamanda İslam dünyasında bir mesajdır. Orada vəhdət namazı qılındı bildiyiniz kimi. Yəni bu da bizə göstərir ki, Azərbaycan necə tolerantlıq nümunəsidir, necə dözümlülük nümunəsidir bütün dünya üçün. Bu bizim hər birimizi sevindirir. Dediniz ki, mən də Kəlbəcərdənəm, bunu biz bilirik və biz də sizi Mədəniyyət Kanalı adından, Səhər Çağı Kollektivi adından təbrik eləmək istəyirik. Kəlbəcərlə bağlı xatirələriniz? Təəssüratlarınız necə oldu qələbə sevincində? Bu təəssüratları ifadə eləmək, belə bir söz var, sözlə ifadə eləmək çox çətindir. Biz 27 ildən çoxdur ki, bunun həsrətini yaşayırdıq Kəlbəcərlər olaraq. Və artıq mən deyirəm ki, Dədə Şəmşirin, Dədə Qurbanın ruhu şaddır. Çünki artıq Kəlbəcər bildiyiniz kimi bir neçə gündən sonra, 9 gündən sonra Azərbaycana təhvil veriləcək və Kəlbəcər də Azərbaycanda biraz əvvəl tolerantlıqdan bəhs elədim. Tolerantlığın abidələrinin yerləşdiyi bir yerdir. Xudavəngi məbədindən bəhs elədim mən sizə ki, Kəlbəcər rayonunda Bağlıpəyə kəndində yerləşir bu. Və bəlkə də çoxları bilmir, Kəlbəcər rayonunun mərkəzində 200 ildən çox yaşı olan bir məscidimiz də bizim var idi və bu məscid Sovet dövründə ambara çevrilmişdi. Mən əminəm ki, bu məscidlərimiz, bu ibadət ocaqlarımız da bərpa olunacaqdır. Və Kəlbəcər rayonu deyəndə ilk növbədə ağla gələn məqamlardan biri də Kəlbəcər cəmaatının necə vəfalı cəmaat olduğunu, necə etibarlı cəmaat olduğunu, saza, sözə əhəmiyyət verən folklorumuzun nümunələrinin yaşadıldığı bir məkandı Kəlbəcər. Yəni, bütün bunlar inşallah Kəlbəcərə qayıtdıqdan sonra bu ənənələr yenə davam etdiriləcək. Kəlbəcər şəhərini bugün bizim mənfur düşmənlərimiz yandırırlar. Amma onlar bilməlidirlər ki, əsas ruhdur, ruhu yandıra bilməzlər. Kəlbəcərin ruhu yaşayır, Kəlbəcərin ruhu Kəlbəcərlərin ürəyində yaşayır və bu ruh inşallah Kəlbəcərə daşınacaq. Çox doğru vurguladınız ki, Kəlbəcər həm mədəniyyəti ilə, folkloru ilə, aşıq sənəti ilə seçilməkdədir. Bu gün də əgər bizim verilişimizin qonaqlarına nəzər yetirsək, görərsiniz ki, muğam sənətinin davamçıları bugün buradadır. Aşıq sənətini inkişaf etdirən Ədalət Dəli Dağlı bugün bizimlə bərabərdir. Bizim böyük sənətkarımız Ədalət Dəli Dağlı hər bir Kəlbəcərinin fəxridir və həqiqətən də Azərbaycanda saz söz sənətini sənətə uyğun şəkildə yaşadan insanlardan biridir. Və bugün biz verilişimizdə Aşıq Şəmşirdən, Dədə Şəmşirdən də danışdıq. İstərdik ki, biz sizə qonaq gəldiyiniz üçün təşəkkürümüzü bildirirəm. Çox sağ olun. Bir daha təbrik edirik. Bir daha da təbrik edirik. Mən də hər birinizi təbrik edirəm. Xatırladaq ki, qonağımız Azərbaycan İlahiyyat İnstitutunun rektoru, İlahiyyat üzrə fəlsəfə doktoru Agil Şirinov idi. Çox maraqlı söhbətlədiniz. Bilirəm ki, bu hisslər sözə çevrilə bilməyəcək hisslərdir, amma buna baxmayaraq öz fikirlərinizi bildirdiniz və bugün Ümumdünya Tolerantlıq Günü ilə bağlı olaraq fikirlərinizi də səsləndirdiniz.